Leyla, mənim əsəbimdən oynama. Sən çox yaxşı bilirsən ki, mən nə demək istəyirəm. Nəsə başqa bir söz deməyə də ehtiyac yoxdur. Bilirsiniz necə bir şey deləmək olar? Leyla xanım, sən bilirsən, mən sabah işə gəlməyim. Güya ki, xəstələnmişəm də, siz də narahat olursunuz, gəlirsiniz məni görməyə. İnandırım səni ki, hərdən istəyirəm ki, kamranı özüm çəkəm kənara. Deyən bilirsən nə var, üzüyü qaytarırıq, vəssalam. Belə baxanda bu elçin haqlıdır da. Sabah Kamran evlənəndən sonra necə olacaq? Mən istəyirəm ki, sən üzüyü qaytarasan. Ayrıl Kamrandan, bitsin, getsin də.